Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində Avtoparka yaxın bir ərazidə məktəbə, 5 nömrə məktəbə piyada yaxın bir ərazi, 2 mərtəbə, 3 otaq, tam təmirli hazır gəlmişəm çəkməyə. Baxın, rahat görürsüz, bir maşın daxil olur qarajına. Sistemi kombidir. Deməli, stipolun görürsüz, şunurları hamısı qaydasındadır, quraşdırılıb. Tam qaydasındadır. Burada yerləşir mətbəx. Birinci mərtəbədə görürsünüz, geniş bir level səliqəli mətbəxi var. Burada da yerləşir bir balaca otaq kimi, yəni oturub istirahət eləyə bilərsiniz burada. Geniş evdir, səliqəli evdir, işıqlı evdir. Burada da yerləşir hamam, sanuzel. Avtopark yaşayış kompleksinə yaxın 5 nömrə məktəbə yaxın bir ərazidə dəyərli izləyicimiz. Qalxaq ikinci mərtəbəyə tanış olaq. Qalxdıq ikinci mərtəbəyə, gördüyünüz kimi paket giriş adı. Burada da pəncərəsi var, işıqlı evdir, tam təmirli, hazır. Qiymət şirin bir qiymət, dəyərli izləyicimiz, 65 min manata. Burada yerləşir bizim gözəl otağımız, uşaq yataq otağı. Tam təmirli, real alıcı olsa ev sahibi tərəfindən endirim olunacaqdır. Burada da yerləşir digər yataq otağı. Görürsünüz dəyərli izləyicimiz, işıqları yandırmamışıq. Ev necə işıqlı, gözəl səliqəli evdir. Bax, görürsünüz dəyərli izləyicimiz, hər yerə işıq düşür. Hər otaqların özünə məxsus pəncərəsi var. Günəş də düşür, görürsünüz hal-hazırda. 65 min manata dəyərli izləyicimiz, 65 min manata. 3 otaq, 2 mərtəbə, tam təmirli. Real alıcı olsa ev sahibi tərəfindən endirim olacaq. 5 nömrəli məktəbə piyada məsafə. Avtopark yaşayış kompleksinə yaxın bir yerdə. Tam təmirli 2 mərtəbə. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.